Elariz bəy, neçə kilosuz? Mən 85. Oo, 85 qaldıra biləcəksiniz? Elariz, gəlin əyləşin ora. Ay, yox, hey, sən nasıl? Yox, heç nə eləmirlər, əyləşin. Sadəcə əyləşin. Heç nə eləmirlər, gəlin əyləşin. Ha, bir dəqiqə. Canlı ifa. Neçə dəqiqə tutacaqsan? Valla, pəhvanlarımıza eşq olsun. Buyurun. Görə necə yoxlayacaq. Raz, raz. Biz qaldıracaq, tutacaq. Faris, gəl bunu. Arxaya sökürüm. Qoy birinci otursun, biz qaldırarıq da. Ələşin, Elaz bəy. Gəl, uşaqlar, kömək eləyin. Eləmiz atasın. Ayaqda, ayaq durursa, qaldırın uşaqlar. Kömək eləyin. Sən tutacaq, əlinə tutacaq. Biri ifa, nə oxuyacaqsınız? Bu rahat otur. Elaz bəy, nə oxuyacaqsınız? Sol ver. 3 dəqiqə yoxlayın, 3 dəqiqə görə saxlaya biləcək. Getdik. 1, 2, 3. Yalla. Dedim yox, valla yox, sən söyləmini bilmaz. Dedim yox, gözəlliyini gülərəm, çatan olmaz. Dedim yox, valla yox, sən söyləmini bilmaz. Dedim yox, gözəlliyini gülərəm, çatan olmaz. Gözəl gəlməyibdir dünyaya Gülarəm mənim bənzər ulduza aya Belə bir gözəl gəlməyibdir dünyaya Dedim yox, valla yox, sən şənəm bülbül olmaz Dedim yox, gözəlliyi də Gülarəmə çatan olmaz Dedim yox, valla yox, sən şənəm bülbül olmaz Dedim yox, gözəlliyi də Gülarəmə çatan olmaz Çoxdan gözləyir Yağma yağış, yağma yağış Yarım məni çoxdan gözləyir Yağma yağış, yağma yağış Yağış yağım, inanmıram Yarım gözləyər məni Əgər yarım vəfalıdır Yəqin gözləyər məni Yağış yağım, inanmıram Yarım gözləyər məni Əgər yarım vəfalıdır Yəqin gözləyər məni